Gəlin əvvəlcə bu videolara baxaq. Dünyanın hər yerində insanlar sərbəst şəkildə Aşura gününü qeyd edirlər. Müsəlman ölkələri heç, hətta inkişaf etmiş öncül ölkələrdə. Bax, bura ABŞ-dir, Chicago. Bura isə Dallas, Texas. Bura Michigandır, bura Londondur. Bura isə Danimarka. Bura İsveçrə, hələ Yaponiyaya baxın. Bura Melbourne, Avstraliyadır. Burada Çin, oranın əhalisi necə də maraqla izləyir, maraqlanırlar. Bəs bu mərasimlər nə üçündür? Kərbəla hadisəsi hicri təqvimi ilə 61-ci ilin Məhərrəm ayının 10-unda baş verib. Bu hadisədə Peyğəmbərin nəvəsi, səhabə, İslam ümməti arasında xüsusi yeri olan İmam Hüseyn əleyhissalamın ordusu ilə Əməvi sultanı Yezid ibn Maviyyənin ordusu arasında döyüş baş verdi. Döyüşün səbəbi nə idi? İslam ayinlərinə zidd həyat sürən, aşkar şəkildə şərab içən, əyyaşlıq edən, saxladığı meymunun ölümü səbəbilə ümmət arasında matəm keçirən, daha sonralar Peyğəmbərin şəhəri Mədinəyə hücum edib səhabələri, Quran hafizlərini öldürən, oradakı qadınları öz qoşununa halal və mübah bilən, daha sonra məngəni mancanaq atəşinə tutan Yezid Peyğəmbərin həqiqi varisi Hüseyn ibn Əlini məcbur etdi ki, gəl mənə beyət et. Yəni, sənin beyətin təsdiq edəcək ki, mənim hakimiyyətimdən Peyğəmbər belə razıdır və mənim hakimiyyətim eyni ilə Peyğəmbərin hakimiyyətidir. Sözsüz ki, İmam Hüseyn əleyhissalam bundan imtina etdi. Həcc ayinində olarkən Yezid ona qarşı suiqəst hazırladı. Çünki ya beyət etməli idi, ya da onu öldürəcəkdilər. İmam Hüseyn Kəbə evinin hörmətini saxladı, öz ibadətini yarımçıq qoydu. Orada qan töküləcəkdi, amma İmam Hüseyn əleyhissalam o Kəbə evinin ehtiramını qorudu. Bu əsnada Kufə cəmatı İmam Hüseyni köməyə çağırdı ki, vəziyyətimiz ağırdı, gəl, bizə böyülük et. İmam Hüseyn ard arası kəsilməyən məktubları gördükdən sonra Müslüm ibn Əqili ora göndərdi. Cəmat onu xoş qarşıladı. Müslüm yazdı ki, İmam Hüseyn əleyhissalam oraya gəlsin. Bundan xəbər tutan Yezid oraya qan içən bir icra nümayəndəsi təyin etdi. Übeydullah ibn Ziyad adlı adam Kufə cəmatını sındırdı. Onları əzdi. Nəticədə Kufə cəmatının çox hissəsi ondan qorxduğundan öz əhdlərinə dönüb çıxdılar. Lakin İmam Hüseyn artıq oraya çatırdı. Onu nə Kufəyə getməyə qoydular, nə də Mədinəyə qayıtmağa, mühasirəyə aldılar. Sual, İmam Hüseyn hakimiyyət mi qurmaq istəyirdi? İki ərəbin döyüşü idimi? Əlbəttə ki, xeyr. Çünki İmam Hüseyn oraya qoşunla getməmişdi. Ailəsi və az saylı tərəfdarları ilə getmişdi. Kim bu işə ailəsinin uşaqlarını qatar? Aşura günü dəyərlərin savaşı oldu. Haqqı ilə batilin döyüşü, sədaqətlə vəfasızlığın. Bu döyüş Aşura gününün sübh vaxtından əsr vaxtına qədər davam etdi. Bir neçə saat ərzində İmam Hüseyn ilə yanaşı bütün yoldaşları, ailə üzvlərinin əksəriyyəti, tərəfdarları şəhid oldular. Bir tək oğlu İmam Səccad əleyhissalamdan başqa. Çünki o əsnada o ağır yataq xəstəsi idi. Aşura gününün əsr vaxtı İmam Hüseynin və yoldaşlarının şəhid edilməsindən sonra Ömər ibn Səd'in başçılıq etdiyi Yezidin ordusu İmam Hüseynin ailəsinin xeymələrinə hücum edərək onları qarət etdi və yandırdı. Bütün qadınları və uşaqları əsir aldı və şəhidlərin cəsədlərini atların ayaqları altında tapdaladılar. Sonra nə oldu? Peyğəmbər ailəsinin qızlarını, qadınlarını, uşaqlarını küçə bə küçə gəzdirdilər. Kəsilmiş başları apardılar Şama, Yezidin yanına. Bəni Üməyyə İmam Hüseyn və əshabı üzərində qazandığı bu dırnaqarası şanlı qələbəsini bir-birinə təbriklər söyləmək, şənliyi keçirmək, yeni paltarlar geyinmək və oruç tutmaqla qeyd etməyə başladılar. Aşura ziyarətnaməsində oxuyuruq. Həzə yevmun təbərrəkət bihi bənu Üməyyə. Bu, Üməyyə oğullarının mübarək saydığı bir gündür. Ona görə də kim bu günü bayram keçirməyə, qondarma fəzilətlər əlavə edib, cəmatı şadlandırmağa çalışırsa, Əməvi yolundadır. Matəm saxlamaq bu məkirli Əməvi siyasəti ilə mübarizə yolu olaraq
təyin edildi. Onlar bu günü itirməyə, Əhl-i Beyt imamları və məktəbi isə onu diri saxlamağa çalışırdı. Dünyanın müxtəlif yerlərində bu günü matəm saxlanılır. Hətta bəzi ölkələrdə tətil də edilir, cəmaat qazanc əldə etməkdən də çəkinir, ehsanlar paylanılır, qan aksiyaları keçirilir, hamı bir-birinə xidmət edirlər. Hər ölkə öz mədəniyyətinə xas şəkildə matəm saxlamağa çalışırlar. Mən bundan əvvəlki videolarda güclü dəlillərlə sübut etmişəm ki, matəm saxlamağın heç bir şəriətə müvafiq haramlığı yoxdur. Hətta Peyğəmbər belə ölmüş kəsə ağlayıb, matəm izhar edib. Soruşsalar ki, Peyğəmbər sinə vurubmu, mərsiyə deyibmi? Hər xalqın öz yas tutma mədəniyyəti var. Bir daha deyirəm, yas və matəm tutmaq ayrı şeydir, onu necə keçirmək ayrı şeydir. Hər ölkənin özünə məxsus bir ənənəsi var. Hindistan ayrı, ABŞ tam ayrı, Türkiyə ayrı, Kanada tam ayrı. Heç kəs demir ki, bütün dünyada bir şəkildə əzadarlıq keçirilməlidir. Ola bilər ki, yığışasan, söhbət edəsən, tərbiyəvi məsələləri qabardasan, sonra bədii hissədə kimsə şeir desin, mərsiyə desin, ya hüzünlü bir şey oxusun, cəmaat kədər izhar etsin, sonra dağılışıb geçsinlər. Fikrimi izhar etdiyim, matəm ayrıdır, onu saxlamaq forması tam ayrı. İndi əzadarlıqda kimsə həddi aşsa, bu tamam ayrı söhbətdir. Bunun matəm və əzadarlığa heç bir dəxli yoxdur. Bunun hər il keçirilməsinə gəlincə, unutmamaq üçün, bu xatirənin yaşaması üçün, aşura gününü qeyd etmək də zülm və haqsızlıqla mübarizə simboludur. Buna qarşı çıxmaq, ya qarşısını almaq artıq mümkün deyil, çünki dünya tarixinin bir dəyər sistemi kimi artıq tanınıb, dünyanın müxtəlif ölkələrində keçirilir. Peyğəmbər bu hadisəni öncədən, qabaqcadan, hələ baş verməmiş deyib. Bunu ən güclü dəlillərlə sübut etmişəm. İllər sonra bu hadisə baş verib. Bu elə Peyğəmbərin Peyğəmbər olduğuna da bir dəlildir. Bu elə Peyğəmbərin sünnəsini yaşatmaqdır. O gün nə baş verdi axı? Bax, bunu danışmaq lazımdır. Bəli, ölənlər öldürüldü, qarət olunanlar, zülm edilənlər, əsir tutulanlar və s. Bu isə sadəcə hadisənin bir tərəfidir. Lakin hər bir müsəlman düşünməlidir. O gün nə baş verdi axı? Nə üçün Peyğəmbər bu hadisənin baş verəcəyini təkidlə söyləyirdi? Mən buradan nə nəticələr çıxarmalıyam? Açar da buradadır. Matəm, əza, xütbə, mərsiyə, növhə isə sadəcə matəmin formasıdır. Matəm saxlamaq isə sadəcə vasitədir. Xatirə yaşasın. Niyə yaşasın? Niyə yaşamalıdır? Bax, onu da siz düşünməlisiniz.